Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. Rusiyanın yeni hücumu gözlənilir. Oxu24.com haber verir ki, Ukraynanın Müdafiye Naziri Aleksey Reznikov yerli medyaya bildirib ki, Ukrayna fevralda Rusya ordusunun yeni hücumunu istisna etmir. Ukrayna Müdafiye Qüvvələri buna hazırdır. Nazirin Ukrayna mətbuatına istinadən verdiği məlumata görə, Ukraynanın şərqində vəziyyət çətin olaraq qalır, lakin nəzarət altındadır. O, müdafiə qüvvələrinin ölkənin şərqində dayandığını vurğulayıb. Reznikov qeyd edib ki, Ukrayna fevralda hücum gözləyir, çünki Rusiya simvolizmi sevir. Ukrayna qüvvələri buna hazırdır.